de dözek belə dərdə. Yaşamağa qoymur bizi. Beşikdəki bəbələr də it yerinə saymır bizi. Div deyirik, oyuncağıq, dərdimizi demək olmur. Adamların zayi çıxıb, adamları yemək olmur. Oğlayırıq görən kimi, yaban düşür, yağlı düşür. Adam var ki, yiyən kimi qarnımıza ağrı düşür. Qalınlaşıb insan gön, ağzımızda diş qalmayıb. Hamı yer bir-birini, daha bizdə iş qalmayıb. Div deyirik, oyuncağıq, dərdimizi demək olmur. Adamların zayi çıxıb, adamları yemək olmur. Mən buna, belə bir şey deyil. Mən deməli bu şeiri, deməli toyda demişəm və mən bir şeiri çox belə sevimli bir balamızın adını da demişəm. Çünki mən bu şeiri orada deyirəm ki, orada yeməli adamlar dolu olsun. Yeməli olmayan adamlar.